Məktəblərin bağlanması infeksiyanın yayılmasının qarşısını alınması yollarından biridir. Əsas məqsəd odur ki, insanlar bir-biri ilə az təmasda olsunlar. Oxu24.com xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Musa Quliyev deyib. Quliyev bildirib ki, koronavirusun yeni ştammını artıq uşaqlar da yoluxur. Uşaqlar daşıyıcı olmaqla evdəki insanları da yoluxdura bilirlər. Bu mənada məktəblərin distant tədrisə keçidi virusun yayılmasının qarşısını almaq üçün atılan addımlardan biridir. Təbii ki, operativ qərargah hər şeyin monitorinqinə aparır və yaxın günlərdə virusa yoluxmalarda artım davam etsə, başqa məhdudlaşdırıcı tədbirlərin görülməsi zərurəti də ortaya çıxacaq. Bir daha vətəndaşlarımızı tam məsuliyyətli olmağa, karantin qaydalarına ciddi əməl etməyə çağırıram. Eyni zamanda vaksinasiyanın aktivləşdirilməsinə ehtiyac var və insanlar da bu prosesdə aktivlik göstərməlidir, deyə bildirilib.